Dövlət sərhəd xidmətinin əsgəri həyatını itirib. Doğru xəbər Azərbaycan kanalı Qafqaz Info istinadən xəbər verir ki, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Salmanlı Mir Hüseyn Həsənoğlu Masallı rayon mərkəzi xəstəxanasında müalicədə olarkən həkimlərin göstərdiyi bütün səylərə baxmayaraq noyabrın 16-sında xəstəlik səbəbindən dünyasını dəyişib. Dövlət sərhəd xidmətinin rəhbərliyi vəfat edən hərbi qulluqçumuzun ailəsinə, eləcə də yaxınlarına dərin hüznlə başsağlığı verir. Allah rəhmət eləsin.